Akif, salam. İstərdik ki, qanunvericiliyə uyğun olaraq agentliyin ümumi fəaliyyəti barədə məlumat verəsiniz. Çox sağ olun. İlk öncə onu bildirmək istərdim ki, agentlik Azərbaycan Respublikası Prezidentinin 2027-ci il 28 dekabr tarixli fərmanla təsdiq edilmiş əsasnaməsinə uyğun olaraq sənaye sahələrində və dağ mədən obyektlərində, o cümlədən təhlükə potensial obyektlərdə dövlət nəzarət funksiyalarını həyata keçirir. Əsas agentliyin fəaliyyət, deməli, dövlət nəzarət fəaliyyəti texniki təhlükəsizlik üzrə dövlət nəzarətinin həyata keçirilməsidir. Ümumiyyətlə, texniki təhlükəsizlik üzrə nəzarət dedikdə ilk növbədə qanunvericiliklə müəyyənləşdirilmiş qaydada, yəni texniki təhlükəsizlik haqqında Azərbaycan Respublikası qanununa uyğun olaraq onun müddəalarının həyata keçirilməsi ilə bağlı deməli, nəzarət tam həyata keçirilir. O cümlədən təhlükə potensialı obyektlər, onların təhlükəsizlik mexanizmləri, onlarda baş verə biləcək hadisələrin qarşısının alınması və baş vermiş hadisələrlə bağlı təhqiqatın aparılması agentliyin əsas vəzifələrindən biridir. Bu istiqamətdə daim yeniləşən qanunvericilik bazamız var. O cümlədən qanunvericilik bazasına misal olaraq 2001-ci il 94 nömrəli Nazirlər Kabinetinin qərarı var. Həmin qərarda təhlükə potensialı obyektlərin siyahısı müəyyənləşdirilir. Yəni, agentliyin baxdığı fəaliyyət istiqamətləri həmin deməli, qərarla konkretləşdirilir. Təhlükə potensialı obyektlər dedikdə isə texniki təhlükəsizlik haqqında qanuna uyğun olaraq orada tam açıqlaması verilib, yəni anlayış formatında açıqlaması qeyd olunub həmin qanunda. Yəni, parametrlər müəyyənləşir. O parametrlərə uyğun olaraq, yəni yanıcı, alovlanan, tez alışan, zəhərləyici və şualandıran və digər obyektlər, bunlar təhlükə potensialı kriteriyalara daxil olan obyektlər hesab olunur. Həmin obyektlərin təhlükəsində texniki nəzarətə sırf Fövqəladə Hallar Nazirliyinin qeyd etdiyimiz kimi bu agentliyi həyata keçirir. Müxtəlif istiqamətlər var, yəni müxtəlif sahələr var, həmin sahələrə uyğun olaraq nəzarət həyata keçirilir. Agentliyin daxilində bir neçə müfəttişlik fəaliyyət göstərir. Həmin müfəttişliklər sahələr üzrə ayrı-ayrı təhlükə potensialı obyektlər və davam edən sahələrinə birbaşa nəzarət həyata keçirirlər. Yəni, hər müfəttişliyin öz tənzimləmə sahəsi var. Həmin müfəttişliklərin əsasnamələri Fövqəladə Hallar Nazirliyi tərəfindən təsdiq olunub və konkret olaraq fəaliyyət istiqamətlərinə uyğun olaraq onların fəaliyyəti orada tam öz əksini tapmışdır. Bunlardan məsələ qazan, qaldırıcı qurğular və enerjet qurğuları. Bunlara nəzarət sahələri var, məsələ kranlar, liftlər və digər istiqamətlər. Nəqliyyat, avtonəqliyyat sahəsində təhlükələrin daşınması ilə bağlı müfəttişlik fəaliyyət göstərir. Həmin müfəttişlik Respublika ərazisində təhlükəli yük daşıyan bütün nəqliyyat vasitələri, xüsusi və ümumiyyətlə nəqliyyat vasitələrinə texniki nəzarət həyata keçirir, onlara yola buraxılış haqqında şəhadətnamələr, təhlükəli yüklərin daşınması ilə bağlı, normativ hüquq aktlarının təminlə bağlı nəzarət mexanizmini bunlar həyata keçirirlər. Dağ mədən sahəsi üzrə müfəttişlik, yəni yerin təki və dağ mədən sahələri nəzarət üzrə müfəttişliyimiz fəaliyyət göstərir. Həmin müfəttişlik, deməli, Respublika üzrə bütün dağ mədən obyektləri, o cümlədən çayxanlar və digər dağ mədən obyektləri yerin təkinin istifadə ilə bağlı, istismar ilə bağlı, təhlükəsiz istismarla bağlı nəzarət mexanizmini həyata keçirir. Eyni zamanda təhlükəli yüklərin dəmir yolu nəqliyyatı vasitələrlə təhlükəsiz daşınmasına nəzarət həyata keçirən müfəttişliyimiz mövcuddur. Həmçinin hava, dəniz nəqliyyatı ilə təhlükəli yüklərin daşınmasına nəzarət həyata keçirən müfəttişlik mövcuddur. Həmin müfəttişlik hava və dəniz nəqliyyatında təhlükəli yüklərin daşınmasına birbaşa nəzarət həyata keçirir. Baş verə biləcək hadisələrlə bağlı və qarşısının alınmasında mühüm əhəmiyyətə malikdir. Həmçinin sənaye avadanlıqlarının təhlükə potensialı obyektlərdə istismar olan sənaye avadanlıqlarının təhlükəsiz istismar ilə bağlı müfəttişliyimiz mövcuddur. Həmin müfəttişlik isə sənaye obyektlərində mövcud olan texniki qurum avadanlıqların təhlükəsiz istismar ilə bağlı birbaşa nəzarəti həyata keçirir. Təhlükə potensialı obyektlər haqqında məlumat verməyinizi istərdik. Bax, qeyd edeyim ki, əsas təhlükə potensialı obyektlər dedikdə texniki təhlükəsizlik haqqında qanun və 94 nömrəli Nazirlər Kabinetinin qərarına uyğun olaraq bunlar müəyyənləşdirilir.
Təhlükə potensiallı obyekt adından göründüyü kimi təhlükəli obyektlər, yəni həmin işlərin xarakterinə nasıl olaraq təhlükəlilik parametrləri başa düşülür. Burada partlayış, yanğın və digər parametrlər, onlar daim nəzərdə saxlanılır. Çünki insan həyatı üçün təhlükə törədə bilən əsas amillər bunlardır. Və ondan başqa texniki təhlükəsizlik haqqında qanuna uyğun olaraq həmin təhlükə potensialı obyektlərdə istismar olunan texniki qurğu avadanlıqlar, bilirsiniz ki, təhlükə potensialı obyektlərdə istismar prosesi texniki qurğu avadanlıqlarla həyata keçirilir. Həmin texniki qurğu avadanlıqlar isə müvafiq qaydada həm dövlət reyestrində bizdə qeyd alınır, daim nəzarət olunur və müfəttiş nəzarəti həyata keçirilir. Onların sahibkarlar sahəsində aparılan yoxlamalarla bağlı qanuna uyğun olaraq, yəni həmin qanunda göstərilir. O obyektlər 3 qrupa bölünür. Yüksək təhlükəli risk qrupu, orta və aşağı təhlükəli risk qrupları müəyyənləşir. Əsasən bizim obyektlər yüksək və orta risk qruplarına daxildir. Həmin obyektlər daim nəzərdə saxlanılır. Bu obyektlərdə istismar prosesi daim mütəmadi olaraq müfəttiş nəzarəti ilə həyata keçirilir və təhlükəlilik əlamətləri varsa artıq bu dövlət reyestrində qeydə aparılır. Bizdə həmin obyektlərlə bağlı texniki qurum adamlıqlar daxil olmaq və 5 ildə bir dəfə də az olmayaraq həmin o qurum adamlıqların məlumatları yenilənir. Texniki təhlükəsizlik sertifikatları ilə onlar təmin olunur hər bir obyekt. Çünki texniki təhlükəsizlik sertifikatı dedikdə texniki parametrləri, həmin qurum adamlıqların istismar prosesində texniki parametrləri normativ hüquq aktlara uyğunluğu başa düşülür. Yəni onlar uyğun, bilirsiniz ki, hər bir qurğu avadanlıq həm deməli texniki parametrləri onların uyğun qanunvericinin tələblərinə uyğun olmalıdır. O cümlədən standartlar, normativ hüquq aktlar və digər normativ sənədlərin tələblərinə cavab verməlidir qurğu avadanlıqların parametrləri. Əgər orada təhlükəlilik varsa, bizim nəzarət mexanizmimiz ilə onlar aşkar olunur və müvafiq tədbirlər həyata keçirilir. Amma sahibkarlıq subyektlərində bilirsiniz qeyd edirəm. Sahibkarlıq subyektlərində qanunvericiyə uyğun olaraq aparılan planlı və plandan kənar yoxlamalar zamanı bunlar aşkar olunduqda ilk növbədə sahibkarlığa kömək həyata keçirilir. Yəni yerində aradan qaldırılması mümkün olan hansı çatışmazlıq varsa aradan qaldırılır. Əks halda əgər qurğu avadanlıqlar məsələn orada gedir liftlərdir, kranlardır, təzyiq altında işləyən avadanlıqlar və digərlər. Bunların istismarı əgər yüksək təhlükə törədirsə və belə deyək, onlar istismarı qadağandırsa avtomatik olaraq dayandırılır, aktla, qanunlu formada dayandırılır, vaxt verilir, aradan qaldırılması həmin o istismarçıdan tələb olunur. Yox, əgər aradan qaldırılması mümkündürsə aradan qaldırılır və həmin vaxtda yenidən həmin obyektə daxil olunur, gedilir və obyektdə müvafiq proses başlanılır. Yox, əgər aradan qaldırılmırsa qadağa olduğu kimi qüvvədə saxlanılır. Texniki təhlükəsizlik sertifikatı haqqında ümumi məlumat verərdiniz. Texniki təhlükəsizlik sertifikatı ümumiyyətlə qurğu avadanlıqlara verilir. Həmin qurğu avadanlıqlar ki, təhlükə potensialı obyektlərdə istismar olunur. Yəni istismar prosesində olan texniki təhlükəsizlik haqqında qanunun 7-ci maddəsinə uyğun olaraq təhlükə potensialı obyektlərdə istehsal və istismar olunan hər bir texniki qurğu avadanlıq sertifikatlaşdırılmalıdır. Sertifikatlaşdırılmanın mənası, yəni əsas məqsədi bayaq qeyd elədiyim kimi, onun texniki parametrlərinin təhlükəsiz olması, yəni istismar prosesində tam cavab verməsi, insanlar üçün təhlükəsiz olması deməkdir. Yəni texniki normalara və qaydalara uyğun olan avadanlıq və qurğu tam təhlükəsiz demək olar. Bir də hər bir qurğu avadanlığının özünün istismar müddəti var. Həmin istismar müddətində onların iş mexanizmləri tam uyğun olmalıdır və bu da sertifikatla bizdə müəyyənləşdirilir. Sertifikat verilən zaman onun tərkibi var, yəni hansı sənədlər əsasında verilir. O verilən zaman bu müəyyənləşdirilir. Bizdə agentlikdə sertifikatlaşdırma şurası var. Həmin şura sertifikatın verilməsi mexanizmini müəyyənləşdirir. Yəni verilməsi necə, hansı etapla, hansı sistemlə həyata keçiriləcək qərar şura qəbul eləyir. Agentin rəhbərliyi isə sonda sertifikatı imzalayır və təqdim edir. Sertifikatın verilməsi prinsipləri nəyə əsaslanır? Əsasən texniki təhlükəsizlik haqqında qanunun 7-ci maddəsinə, sonra Nazirlər Kabinetinin 102 nömrəli qərarı var, 2001-ci il tarixli qərarı. Həmin qərara uyğun olaraq sertifikatlar verilir. Onun özünün verilməsi üçün
sınav ekspertiza prosesi müəyyənləşdirilir. Yəni ki, sertifikatın verilmə qaydalarını müəyyənləşdirən metodika mövcuddur. Həmin metodika əsasən müvafiq sahə üzrə həmin texniki qurum avadanlıqların istismarı ilə bağlı müvafiq sahə üzrə ekspert aktı verir, ekspert rəyi verir. Həmin ekspert rəyləri agentlik tərəfindən, ekspertiz komissiyası tərəfindən artıq müsbət formada təsdiq olunandan sonra deməli, həmin sertifikat agentlik tərəfindən hazırlanır və sifarişçiyə təqdim olunur. Həmin qurum avadanlıqlara təqdim olunur. Əgər ekspertiz komissiyası tərəfindən həmin ekspertiza qəbul olunmursa, yəni normativ texniki sənədlərə uyğun deyilsə ekspertiza, artıq ondan imtina olunur və ya yenidən düzəldilməsi ilə bağlı ya ümumiyyətlə qəbul olunmur. O sertifikatlaşdırılmır. Ümumiyyətlə texniki qurum avadanlıqlar bəyək qeyd edəyim ki, texniki təhlükəsizlik haqqında qanuna Nazirlər Kabinetinin 103 nömrəli qərarı ilə təsdiq olunmuş təhlükə potensiallı obyektlərdə istismar olan texniki qurumların avadanlıqların sertifikatlaşdırılması haqqında qaydalara uyğun olaraq həyata keçirilir. Əgər obyektdə texniki parametrlər bəyək edilən texniki parametrlər uyğun deyilsə, artıq sertifikatlaşma prosesi həyata keçirilmir. Sertifikatlar sonunda təsdiq olunur, agentliyin rəhbərliyi tərəfindən təsdiq olunur və təqdim olunur həmin obyektlərə. Texniki qurğu avadanlıqların belə deyək, istismar mövzusunda başa vurmuş texniki qurğu avadanlıqlar ümumiyyətlə sertifikatlaşdırılmır. Onlar əgər istismara yararlı hesab olunursa, yəni müəyyən mənada onların belə deyək, diaqnostikası aparılır və illik onlar illik müəyyənləşdirilir ki, bunlar ümumiyyətlə sertifikat verilmir, lakin onların diaqnostikası aparılıb müəyyən müddət ərzində onların istismara yararlı olduğu müəyyənləşdirilə bilər. Digər hallarda sertifikatların verilməsi prosesi metodika ilə müəyyənləşdirilir. Təsdiq olunmuş, Ədliyyə Nazirliyi tərəfindən təsdiq olunmuş 2003-cü il tarixli metodika var. Həmin metodika ilə proses həyata keçirilir. Yəni, biraz proses hər bir təhlükə potensial obyektləri istifadə eləyən, istismar eləyən fiziki və hüquqi şəxslərə bunlar tərəfimizdən məsləhətlər formasında, əyani vəsaitlər formasında təqdim olunur. Onlar daim onlarla iş aparılır ki, onlar bu sənədlərdən tanış olsunlar. Düzdür, biraz geniş sənədlərdir. Hətta bu sahədə çoxlu normativ hüquq aktlar var. Onlarla tanış olunur. Və istismar prosesində başdan da qeyd edəlim ki, əsas məsələ sertifikatlaşmanın da əsas məqsədi, qayəsi insanların təhlükəsizliyini təmin etməkdir. Yəni, iş yerlərində, təhlükə potensiallı obyektlərdə işləyən şəxslərin və digər şəxslərin, yəni üçüncü şəxslərin və digərlərinin təhlükəsizliyinin tam təmin olunmasıdır. Ekspertiza haqqında məlumat verməyinizi istərdik. Texniki təhlükəsizlik haqqında qanunun 9-cu maddəsində təhlükə potensiallı obyektlərə olan tələblər müəyyənləşdirilir. Bu tələblərdən biri sertifikatlaşdırmadırsa, biri isə texniki təhlükəsizlik ekspertizasıdır. Bu texniki təhlükəsizlik ekspertizası xüsusi olaraq ekspert təşkilatları və müstəqil ekspertlər tərəfindən həyata keçirilir. Və bu ekspertiza əsas ekspertizanın hazırda sertifikatlaşdırma sənədi almaq istəyən həmin sahibkarlar, fiziki hüquqi şəxslər ekspert təşkilatları tərəfindən aparılan ekspertizanı təqdim edir agentliyə. Yəni bizdə o bəyək qeyd edilədiyim təsdiq olunur həmin rəylər. Bundan sonra sertifikatlaşdırma aparılır. Ekspertizanın əsası texniki təhlükəsizlik haqqında qanunun 9-cu maddəsi və 14-cü maddəsində birbaşa göstərilir. Həmin qanunun 14-cü maddəsinə uyğun olaraq hər bir təhlükə potensialı obyektin, yəni orada tələblər müəyyənləşdirilir. Təhlükə potensialı obyektin tikilməsi, genişləndirilməsi, yenidən qurulması, texniki cəhətdən yerləşdirilməsi, konservasiya və ləğvə dair sənədlər ekspertiz olunur. Təhlükə potensialı obyektdə istismar olunan qurğu avadanlıqları ekspertizə olunur. Təhlükə potensiallı deməli obyektlərdə bina və tikililər ekspertizadan keçirilməlidir. Yəni o tələblərlə həyata keçirilməlidir. Bir də təhlükə potensiallı obyektlərin istismarına dair texniki sənədlər ekspertiz olunmalıdır. Bu ekspertizanın da yenə təkrar edim məqsədi həmin avadanlıqlardan qurğuların, layihələrin və digərlərin gələcəkdə təhlükə törətməməsi, yəni hansı bir tikili həyata keçiriləcəksə orada təhlükəsizlik təmin olunsun, texniki təhlükəsizlik təmin olunsun və qurğu avadanlıqların parametrləri
deyək ki, uyğun olsun və ekspert bunu müəyyənləşdirə bilir ki, harada layihə üzrə məsələn yağ doldurma məntəqəsi fəaliyyət göstərəcəksə, həmin çənlər, qurğu adanlıqlar harada yerləşdiriləcək? Məsafələr, təhlükəsiz məsafələrdə harada yerləşdirilə bilər? Qurğu adanlıqların istismar prosesində deyək ki, onların təhlükəsiz istismarla bağlı hansı məsafələr, hansı deyək ki, parametrlər müəyyənləşəcəksə, elə layihə prosesində onlara tam nəzarət olunur. Yəni layihələr razılaşdırılır agentliklə. Bayaq da qeyd elədim, texniki təhlükəsizlik haqqında qanuna uyğun olaraq əsas qurğu adanlıqlar ekspertiza olunur. Ekspertizanın məqsədi texniki təhlükəsizlik sertifikatının verilməsi ilə nəticələnir. Ekspertizanın özünün aparılması, texniki daha özü istəyirəm, aparılması 67 nömrəli qərarı var Nazirlər Kabinetinin. 2001-ci il tarixli 67 nömrəli qərar, həmin qərar texniki təhlükəsizlik ekspertizlik qaydalarını müəyyənləşdirir. Yəni orada həmin qərara fiziki güc şəxslər, yəni istismarçılar baxsa, o qərarda ekspertizanın keçirilməsi qaydaları özündə əks olunur. Başlayır ekspertlərin seçilməsi, mərhələlər müəyyənləşdirilir. Ekspertlərin seçilməsi, onların ixtisas dərəcələrinin müəyyənləşdirilməsi, sonra əsas ekspertlərin təyin olunması, ekspertiza predmeti üzrə deyək ki, onların vəzifə bölgələri, ekspertizanın həyata keçirilməsi ilə bağlı daxili əmrin verilməsi. Yəni bu mühüm proseslərdir. Bu proses həyata keçirilir. Sonda ekspert rəyi ilə yekunlaşır, ekspertiza rəyi ilə yekunlaşır. Həmin ekspertiza rəyi müsbət və mənfi formada agentin ekspertiza komissiyası tərəfindən qəbul yaxud imtina olunur. Təşəkkür edirik Əkif bəy. Çox sağ olun. Ümumi məlumat verdiniz, məlumatlandırdınız. Xoş oldu. Çox sağ olun. Siz də çox sağ olun. Sağ olun.